Lərikdə istirahətə gedən şəxs bədbəx hadisə nəticəsində ölüb. Lentaz apaya istinadla xəbər verir ki, Səngəçal qəsəbə sakini 55 yaşlı Füzuli Seyfullu oğlu Haciyev turla Lərik rayonuna istirahətə gedib. Füzuli Hacib burada turdan bir az aralanaraq dərəyə tərəf baxmağa gedib. Bu zaman onun ayağı sürüşüb və təqribən 80 metrlik dərəyə düşüb. HC yerinə Fövqəladə Hallar Nazirliyinin cənub mərkəzinin xüsusi riskli xilas etmək qüvvələri cəlb olunub. Görülən tədbirlər nəticəsində Füzuli Haciyevin məyiti dərədən çıxarılıb və adiyyəti üzrə təhfil verilib. Məyit daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Fələcərən rayon şöbəsinə təhfil verilib. Faktla bağlı araşdırma aparılır.